Əhli. Buyurur ki, günlərin bir günü bir çoban elə deyək, sürüdən bir quzu ölmüşdü. Hər hansı səbəbdən bu quzunu gətirdi ki, bəs bu sürüyü, sürünü qoruyan köpəyə versin, itə versin. İt gətirdiyi itin qabana qoyanda iz Muna üzün döndərdi. Neynədir düşdər arxası ça gətirdi. Hər səfer qoyditin qabağına it buna üzün döndərdi. Və buyurur ki, it bundan başa salardı ki, ey mənim sahibim, əgər mən bunu yesəm, düzdür bunun ləzzəti, dadı çox gözəldir. Amma əgər ki mən bunu yesəm, Mən onda sənə sadiqliyimi, sənə olan öz sadiqliyimi göstərəcəm. Bu vərdişməni elə bir hala salacağam ki, sonra mən öz nəfsimlə mübarizə aparmayacağam və sənin digər sağlam olan qoyunlara da hücum eləyəcəm. Mən özümü deyirəm və mənə bu bu cür nümunədir ki, deyir ki, Bu deyir ki, bunu bizə bu cür başa salır ki, yəni bu bir dənə heyvan, bir it bu cür öz yəyəsinə sadiq olduğu halda bizlər niyə öz yaradanımıza bu cür sadiq olmuyuq? Ona görə də bizim bu yaşadığımız həyatda gördüyümüz hər şey Bizim üçün əgər düzgün baxışdan baxa bilsək, hər bir gördüyümüz hər şey bizim üçün imtahandır. Çünki bu dünyanın özü imtahan bir dünyasıdır. Bizlər də bu köpək qədər əgər öz yaradanımıza sadiq olsaq, vallahi həm dünyamızı nizama salarıq, həm axirətimizi nizama salarıq. Cün buyurur ki, insanları ən çox əziyyətə salan, insanları ən çox narahatçılığa salan mal-mülk həsrətidir. Yəni dünya həsrətidir. Əgər bir insan Allah üçün yaşasa, Allah üçün yaşasa onun heç bir əziyyəti olmaz. Heç bir çətinliyi olmaz. Cün əlində olan mülkü Allahın bilsə, Onun buyurur ki, heç bir çətinlik olmaz. Buyurur ki, insanların ən çox düşündüyü insanların ən çox düşündüyü dünyadır. Əgər insanlar dünyadan üz döndərə bilsə, buyurur ki, o cür düzgün nizamda yaşaya bilər. Həyatın qaydiyyası ola bilər. Bəli, Allah'a and verirəm böyüklüyünə və rəhmətinə ki, Allah bizləri bu dünyadan axirət evinə aparanda Allah bizi pak şəkildə aparsın.